Sahibkarlar üçün əla bir fürsət. Sağlam, keyfiyyətli məhsul istehsal edib biznesinizi inkişaf etdirmək istəyirsinizsə, A-SERA Group bu imkanı sizin üçün reallaşdıra bilər. A-SERA Group şirkəti, yəni bunun fəaliyyəti nə qədər vaxtda fəaliyyət başlayır və fəaliyyət istiqamətləri nədir? A-SERA Group şirkəti Azərbaycan brendi olaraq 10 ildən artıq ki fəaliyyət göstərir. Onu da qeyd edim ki, şirkətimiz Avropanın qabaqcıl şirkətlərlə əməkdaşlıq etməkdədir. Hal-hazırda artıq Azərbaycanda müasir istixana komplekslərində istifadə olunan metal konstruksiyanın istehsalına start vermişik. Digər qurğu və avadanlıqların da yaxın gələcəkdə Azərbaycanda istehsalını düşünürük. A-SERA Group şirkətinin fəaliyyəti dövründə onu qeyd etmək istəyirəm ki, Türkiyə, Rusiya, Orta Asiya, Belarusiya və Qafqaz bölgəsində iri layihələrə imza atmaqda davam edir. Şirkətimizin missiyası bölgədə ərzaq təhlükəsizliyinin, eləcə də insanların təmiz ekoloji məhsullarla təmin olunmasıdır. Hal-hazırda müxtəlif növ istixana kompleksləri var ki, hansı ki bunlar polikarbonat, polietilen və şüşə materiallardan ibarətdir. Əsasən bunun metal konstruksiya hissələri xüsusi qalvanizə olunmuş izolyasiyalı metal konstruksiyalardan istifadə olunur, hansı ki bunlar da bilavasitə paslanmanın və korroziyanın qarşısını alır. Yan örtüklər polikarbonat, yəni gördüyünüz həmin bax bu polikarbonat materiallarının istifadə olunan üst hissəsi isə 180-200 mikron qalınlıqda xüsusi UV qatqılı, yəni ultrabənövşəyi şüalara davamlı polietilen örtükdən ibarətdir. Üst hissənin müəyyən polietilen örtüklə ötürülməsində məqsəd odur ki, günəşin şüalarının bitkilərə normal çatdırılmasını təmin edir. Şüşə müasir istixana kompleksləri daha çox şimal bölgələrində, iqlimin daha sərt yerlərində, soyuq yerlərdə istifadə olunur və bunun özəlliyi, ikinci bir özəlliyi ondan ibarətdir ki, şüşə tipli istixana kompleksləri polietilendən fərqli olaraq günəşin enerjisini ötürmə qabiliyyəti daha güclüdür. Və təbii ki, bu da bayaq söylədiyimiz kimi bitkilərdə fotosintez əməliyyatının getməsi və daha çox yüksək məhsuldarlıq əldə etməsini təmin edir. Bu xüsusi qurğular vasitəsilə konstruksiyadan asılaraq torpaqla heç bir əlaqəsi olmur və gördüyünüz kimi bunun alt hissəsində sulama sistemlərinin boruları gedir və bunlar ayrı-ayrılıqda hər bir bitki damlama sistemindən təmin olunur. Dəmir bitki yetişdirmə yataqlarının üzərinə bildiyimiz kokopitlər düzülür və bütün şitil və əkinlər həmin o kokopitlərin içərisində aparılır. Bitkilərə suvarma olduğu zaman bu damlama sistemi ilə bitkilər suvarıldığı halda bitkinin tələbatından aldığı sudan artıq sular bunun kənarlarından həmin bizim dediyimiz qatır asqı sisteminin kənar drenajlarına tökülərək həmin o drenajlarla xaric olunur. Kokopit tamamən təbii bir vasitədir. Bu kakos bitkisinin saçağı və digər bildiyimiz normal torfdur. Bildiyiniz kimi torpaqdan alınan minerallar onsuz da damlama sisteminə bitkinin hər birinə ayrı-ayrılıqda verilir. Yalnız kokopit bitkinin kökünü tutmaq rolunu oynayır və bunun da torpaqda əkilməsindən fərqi ondan ibarətdir ki, tamamən torpaqla əlaqə kəsilir və torpaqdan bitki hər hansı bir xəstəlikləri müəyyən həşəratlar və parazitlər vasitəsindən əldə edə bilər. Amma kokopit tamamən o şeylərdən əlaqə kəsildiyi üçün bunların daha sağlam bitki yetişdirilməsi üstündür.
hal-hazırda qurduğumuz müasir istixana komplekslərində hətta suyun tərkibində minerallar az olduğu halda da o qədər böyük önəm kəsb eləmir. O suyun tərkibi araşdırılır və bitki üçün lazım olan sulama sistemində bütün mineral və gübrələr su vasitəsilə ona verilir. Duzlanma olduğu halda xüsusi ozmos qurğusu deyilən bir qurğu var. O qurğu vasitəsilə duzlu və yaxud çirkli sulardan təmizlənərək tamamilə təmiz münbit bir su kimi bitkilərə verilə bilir. Təbii ki, biz regionlardan asılı olaraq, bölgələrdən asılı olaraq bu şeyləri də nəzərə alıb və sahibkarlara və müştərilərimizə bu yönəmdə öz təkliflərimizi veririk. Pərdə sistemləri ümumiyyətlə istixananın içərisində xüsusi özəlliyi var, hansı ki bu qış və yay aylarında eyni təyinat üzrə istifadə olunur. Yay aylarında bitkilərin bəzən daha çox günəş enerjisini, günəş şüalarını görməməsi üçün bu pərdə həm bir kölgə rolunu oynayır. İkinci bir özəlliyi bundan ibarətdir ki, qış aylarında pərdələr gecə tamamilə bağlanır. Bu da istiliyin daha çox yuxarıya qalxmaması və enerji resurslarının az istifadə olmasını təmin edir. Üçüncü bir özəlliyi ondan ibarət ki, görürsünüzsə, əgər diqqət yetirirsinizsə, bu pərdələr içində xüsusi lentlər var. O lentlər vasitəsilə, yəni havanın sirkulyasiyasında, sürtünmədən və yaxud digər şeylərdən isti və soyuqları tənzimləmə qabiliyyətinə malikdir. İstixanalarda havalandırma sistemindən əlavə ultraklima sistemi deyilən belə bir sistem var. Ultraklima sistemi içəridə bitki üçün münbit olan şəraitin yaradılması üçün tətbiq olunur və təbii ki, xaricdən xüsusi qurğular vasitəsilə havanı alıb münbit şəraitdə bitkilər üçün çatdırılmasını təmin edir. Yay və qış aylarında bitki üçün tamamilə münbit şəraitin yaradılmasını təmin edir. İkinci bir sistem havalandırma sistemi, bildiyimiz həmin normal paletli və polikarbonat sistemində pəncərə açılır sistemləridir. Hansı ki, o pəncərə sistemlərindən içərinin havasını, oksigenini və digər şeyləri təmin etmək mümkündür. Bəs nəmləndirmə sistemi, yəni bunun xüsusi özəlliyi nədir? Bitkilərin içərdə nəfəs alma və digər içərdə müəyyən bir sərinlik yaratma sistemi olması üçün istixana komplekslərinin içərisində sisləmə sistemi deyilən bir sistem quraşdırılır. Hansı ki, o sistem vasitəsilə yüksək basınçlı, böyük atmosferdə sular toz şəklində bitkilərin üzərinə dağılır və bu da içəridə nəmliyi yaradır. Qazanlara quraşdırılmış odluqlar, təbii qaz, sütkü materialları, eləcə də dizel yanacağı ilə də çalışa bilir. Təbii qazla odluqlar işlədiyi zaman yanan qazdan karbon dioksid deyilən belə bir qaz alınır, hansı ki ona CO2 deyilir. CO2 bitkilərin inkişafında, bitkilərin daha çox məhsuldarlıq əldə edilməsində böyük rolu var. Bitkilərin suvarma sistemi tamamilə avtomatlaşdırılıbdır. Biz adətən bu sulama sistemlərini çox böyük praktikası olan Avropanın qabaqcı şirkətlərlə birlikdə aparırıq. Sulama sistemlərinin fərqliyi ondan ibarətdir ki, bitkilərin bildiyiniz kimi biz istixana kompleksində torpaqsız tarım, türkçədən torpaqsız tarım deyilən bir anlayış var, yəni torpaqsız əkilir bu bitkilər. Bu bitkilər əkildiyi zaman bunların hər birinə, bitkilərin hər birinə ayrı-ayrıqda damlama sistemi quraşdırılır və təbii ki, lazım olan minerallar, lazım olan gübrələr həmin damlama sisteminən ayrı-ayrıqda hər bir bitkinin özünə verilir. İstixana içərisində istifadə olunan elektrik sistemi, texniki zona deyildiyimiz bir zona var. Həmin o zonada bizim sulama sistemi, isitmə sistemi, havalandırma sistemi və digərləri üçün tamamilə ayrı-ayrıqda xüsusi şitlər quraşdırılır. O şitlər xüsusi izolyasiyalı şitlərdir, avtomatlaşdırılmış şitlərdir və ondan əlavə, yəni istixananın içərisində istifadə olunacaq elektrik keçidləri və yaxud işıqlanması ki var, bunlar da xüsusi izolyasiyalı vasitələrdir ki, hansı keçərdə müəyyən nəmlik və yaxud bir şey yarandığı halda heç bir sual problem yaratmır. Yəni tam təhlükəsiz. Tamamilə doğru. Materialların keyfiyyəti, bax, nədəndir bu, nədən ibarətdir, tərkibi nədir? Müasir istixana komplekslərində istifadə olunan materiallar, bayaqları söylədiyim kimi,
plastik və ya şüşə müasir istixana komplekslərində əsasən dayanıqlı olan metal konstruksiyalar, xüsusi izolyasiyalı, qalvanizli və paslanmaya davamlı boyalarla boyanır. Ümumiyyətlə, quraşdırılan müasir istixana komplekslərində qaynaqdan istifadə olunmur. Təbii ki, bunlar hamısı xüsusi bağlantı vasitələri ilə montaj olunan sistemlərdir. Bunun ikinci bir özəlliyi ondan ibarətdir ki, bu materiallar nəmlənmə, yağışlı şəraitdə, qarlı şəraitdə, soyuq şəraitdə ümumiyyətlə tamamilə materiallar bu şəraitə tam dözümlüdür. Yəni paslanma, belə bir şeylər? Yox, belə bir şeylər tamamilə qarşılanmır. Qaldı ki, digər materiallar, bunlar hansı ki, xüsusi sertifikatlaşmış materiallardan istifadə olunur. Müasir istixana komplekslərinin əsas birinci özəlliyi içəridə bitkilər üçün mümkün şəraitin yaradılması deməkdir. İnsanların normal həmin bu qidalarla təmin olunması üçün adətən bunların yetişdirilməsi qış aylarına təsadüf edir. İstilik sistemi istixana komplekslərinin içərisində 5000-6000 kvadrat metr hissələrə bölünərək həmin sektorlara ayrı kollektorlar quraşdırılır və bunların da hamısı avtomatlaşdırılmış sistemlərdir. Bu qurğular bitkə qulluq arabaları adlandırılır. Bu bitkə qulluq arabalarının özəlliyi ondan ibarətdir ki, işitmə borularının üzərində yol olaraq hərəkət edə bilir. Yəni, o işitmə boruları olmaqla yanaşı, eyni zamanda bu yığım arabalarının, qulluq arabalarının həm də bir yoludur. Hərəkətini? Bəli, hərəkətini təmin edir. Gördüyünüz bu qurğular hamısı xüsusi akkumulyatorlu, avtomatlaşmış qurğulardır. Yuxarı hündürlük və aşağıya enim bu məsələləri tamamən təmin edir. İşçilər bunun üzərində normal şəkildə bitkili bildiyiniz kimi bu bitkilər əkildikcə bunlar xüsusi iplərə sarınaraq yuxarıya doğru hərəkət edir. Bəzən əl çatmadığı halda bu qurğular vasitəsilə yuxarıya qaldırılır və bitkə qulluq olunur və sonra bu həmin reyslərin üzərində hərəkət edərək işçilərin əməyini rahatlaşdırır. Və digər gördüyünüz bu qurğu isə yığımdan sonra bildiyiniz kimi içəridə istixananın içərisində xüsusi beton yollar olur. O beton yollara məhsullar toplanıb yığılır və bu qurğu vasitəsilə qoşqulara məhsullar yığılanda həmin qoşquları bu xüsusi bu avadanlıq onların çəkib aparmasını təmin edir. A-SERA qrup şirkətinin digər bir özəlliyi bundan ibarətdir ki, şirkətimizə müştərilər və sahibkarlar müraciət etdiyi zaman biz öncə bazar araşdırmasını, bu işin nə qədər önəmli, nə qədər gəlirli olması haqqında müəyyən məsləhətlər və təkliflərimizi veririk. Daha sonra sahibkarlar müəyyən təkliflərimizlə razılaşdığı halda biz onlara ən səmərəli, ən sərfəli qiymətlərlə təklif edirik və ikinci bir özəllik də bundan ibarət ki, A-SERA qrupun quraşdırdığı müasir istixana kompleksləri işin əvvəlindən sonuna dək gördüyü işi, qurduğu istixana komplekslərini tamamən nəzarətdə saxlayır və onların servis xidmətlərini təmin edir. Bundan əlavə şirkətimiz müştərilərə konsaltinq, logistika, təmir tikinti və digər kimi məsləhətlər də verir. Uğurlar. Təşəkkür edirəm. Sağ olun. Sağ olun.